Gecə saatlarında paytaxtda yanğın baş verib, Nizami rayonunun Keşləh qəsəbəsində mebel sexi yanıb. Ümumi sahəsi təqribən 3000 kvadrat metr olan müəssisənin 2400 kvadrat metr sahəsini yanğından mühafizə etmək mümkün olub. Obyektin mürəkkəbliyi, açıq alovun qısa müddətdə böyük ərazini əhatə etməsi nəzərə alınaraq yüksək sayılı çağırış elan edilmiş və çıxış cədvəlinə uyğun olaraq yanğın yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin şəxsi heyəti və yanğın texnikası göndərilmişdir. Açıq alovun və yanğının yayılmasının qarşısı alınmışdır. Taxta sexinin təxminən 600 kvadrat metr hissəsi tamamilə yanıb. Hətta yanğın o qədər şiddətli olub ki, bax belə dəmir sütunların belə əldiyinin, yanğın təsirindən əldiyinin tavanın aşağı çöktüyünün şahidi oluruq. Açıq alovun qarşısı alınıb, amma hələ də işlər davam etdirilir. Çünki bax belə tüstüləmə ocaqları var ki, həmin o tüstüləmələr də tam söndürülməlidir. Soyudulma işləri aparılmalıdır ki, yenidən yanğın ehtimalı olmasın. Nə var idi burada? Bax necə oldu yağın başı? Hazır mebellər. Hazır mebellər. Hər şey. Bütün hamısı kraskallar. Hamısı kraskallar, Avstriya firmasının mexanizmləri, nə bilim, Türkiyənin MDF-ləri, laminatları, hər şey yanıb, hər şey. Təxminən bu nəticədə indi siz daha yaxşı bilirsiniz buranın sahibi olduğunuza görə nə qədər ziyan dəyib? Nə deyim vallahi, heç kim. Ancaq mebeli götürsək burada 30 minlik mebel var idi, hazır. Yəni mal ha. 30 minlik hazır mebel. Mal olar. Yanğın yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin 20 yanğın texnikası və 90 nəfərə yaxın şəxsi heyəti cəlb olunmuşdur. Yanğın nəticəsində şəxsi heyət arasında və obyektin sexinin işçiləri arasında xəsarət alan yoxdur. Yanğının baş vermə səbəblərinə gəldikdə isə hazırda gördüyünüz kimi söküntü işləri aparılır. Bundan sonra bizim laboratoriyanın əməkdaşları yanğının baş vermə səbəblərini müəyyən edəcəkmiş.